Michigan ştatında olan 25 yaşlı Stan Larkin 2 ilə yaxın süni ürəklə yaşayıb. Bu barədə Lady Bibri yazır. O kürəyində quraşdırılan süni ürəklə 555 gün yaşayıb. Belə cihazlarla bağlı olan xəstələrin əksəriyyəti daim həkim nəzarəti altında olur. Lakin Larkin normal həyat tərzi sürüb, hətta idmanla da məşğul olub. 2 həftə öncə donor ürək nəqli əməliyyatı keçirib. Stan ona donor olan şəxsin ailəsinə təşəkkürünü bildirib və onlarla tanış olmaq istədiyini deyib. Qeyd edək ki, Larkin kardiomiopiyadan əziyyət çəkib. Bu ürək xəstəliyi ən sağlam insanlara belə xəbərdarlıqsız təsir edə bilər.